ata da birden olur, ana da ondan çok gelmez. Bəli, insan yeniden evlat dünyaya getirə bilər, evladı dünyasını dəyişəndən sonra. Bacıdır, qardaşdır, bir dənə olur. Yeni səhifə açmaq olur. Amma ata ana yenisi olmur. Bacının qardaşının yenisi olmur. Ona görə nə qədər ki həyat var, nə qədər ki zaman var, nə qədər ki onların quru nəfəsi var, onlara sahib çıxın. Can dostum, ağladı beni.